vaxtınız xeyr olsun. Azərbaycanda müxalifət liderləri xarici mühacir edənlərlə bağlı dindirilirlər. Bugün AXCB sədri Əli Kərimli Respublikanın baş prokurorluğunda təqribən 4 saata yaxın ifadə verib. Xatırladaq ki, 2 ay əvvəl Müsavat Partiyasının da keçmiş və hazırki liderləri İsa Qəmbər və Arif Hacılı prokurorluqda ifadə vermişdi. Saxta sənəd məsələsi ilə bağlı bu istintaqın arxasında nə dayanır, onun səbəb və məqsədləri nədir? Və əgər saxta sənədlər xarici ölkələrin dövlət qurumlarının təqdim olunubsa, nəyə görə araşdırma Azərbaycanda aparılır? Bu və digər suallara bugün cavab tapmağa çalışacaq. İlk müsahibimiz dünən Azərbaycan Respublikanın baş prokurorluğunda ifadə vermiş AXCB sədrinin müavini Gözəl Bayramlıdır. Gözəl xanım, sizi ev eşiğinizdə xoş gördük. Bilirəm ki, 2 gün sizin üçün ağır gün olubdu. Çox sağ olun. Nə verdi bu ifadə sizə? Hansı təəssüratla içəri girdiniz? Hansı təəssüratla tərk etdiniz? Nələri öyrənə bildiniz? Sevinç xanım, əslində bir neçə dəfə mənim partiyadaşlarım, o cümlədən partiya rəhbərliyinə daxil olan şəxslər şahid qismində həmin idariyə, adı çəkilən idariyə dəvət olunmuşdular, amma oradan onları məhkəməyə göndərib həbsə göndərmişdilər. Açıq sizə etiraf eləyirəm, bunu belə gözümün qarşısına almışdım. Yəni, Azərbaycanda belə şeylər özünüz bilirsiniz ki, mümkündür, tamamilə mümkündür ki, ümumiyyətcə, bir aidiyyat olmayan bir şeyə görə ittiham eləsinlər və həbs eləsinlər. Elə bu hisslərlə getmişdim, amma məktubda da məzmunu yazmışdılar ki, saxta sənədlərlə xaricdə oturum almaq üzrə açılan cinayət faktı üzrə dəvət eləmişdilər. Yəni, əslində bu işin bizə bir aidiyyatı yox idi, mən istintaqda da dedim. Təsəvvür edirsiniz, saxta sənədlərdən söhbət gedir, bunların əllərində var, hansı ki biz ictimailəşdirmişik onların bir neçəsini, hətta bir neçə ay qabaqdan ictimailəşdirmişik, son 2 həftədə də yenidən əlavə sənədlər oldu, ictimailəşdirdik, əksinə müraciət elədi Azərbaycan hakimiyyətinə ki bu faktlar araşdırılsın. Bizi də dəvət eləmişdilər bu cinayət işi üzrə, qaldırılan bu cinayət işi üzrə. Əslində, bizə qeyd elədiyim kimi heç bir aidiyyatı yoxdur. Ortada saxta sənədlər var. Əslində, istintaq maraqlı olsa, o saxta sənədlərin kimlər tərəfindən təşkil olunması, kimlər tərəfindən tərtib olunmasını aça bilərlər. Məsələn, necə ola bilər ki, bir partiyanın möhürü saxtalaşdırılsın, sədrin imzası başqa bir formada saxtalaşdırılsın, sənət verilsin, xaricdə oturum alsınlar. Hətta mən gizlətmirəm. Biz səfirliklərə belə bu faktlar ortaya çıxandan sonra bir neçə aydı məlumat vermişik. Görünür, əksinə mənim bir müşahidəm bunu deyir ki, əksinə bu işin təşkilatçıları narahatdır. Çox güman ki, bunlar həm də hakimiyyətdən himayə olunurlar. Bunlar əslində bu məsələni açmaq istəmirlər. Sadəcə AXCB-yə növbəti bir həmlədir, növbəti bir təzikdir. Bizim bilirsiniz, prinsipial qətiyyətli mübarizəmizlə bağlıdır. Həmin də ən çox onunla bağlıdır ki, 8 aprel mitingində biz yenə də bir izdihamlı bir miting keçdik və mitingimizin şüarlarında korrupsiyaya yox, talana son şüarları da var və Siyavuş Novruzov da buna dözmədi, özünüz bilirsiniz, müraciət elədi Azərbaycan hakimiyyətinin özünün təmsil olunduğu Azərbaycan hakimiyyətinə ki, Əli Kərimlinin özünü korrupsiya faktında ittiham eləmək lazımdır, xaricdə güya mühacir biznesindən məşğuldur. Yəni, tamamilə absurd bir məsələlərdir. Bəyəm kiminsə adı haradasa hallananda, məsələn, belə deyək də, İlham Əliyevin özünün, ailəsinin adı yüzlərlə korrupsiya faktında aşikarlanıb, Panama sənədlərində adları çəkilib. Bir dəfə onlar hər hansı bir istintaqa cəlb olunub, dəvət olunub, onlardan ifadə alıblarmı? Yəni, absurd bir məsələdir. Bizə aidiyyat olmayan bir məsələyə görə çağırırlar, 4 saat, 5 saat biz istintaqa ifadə vermək zorunda qalırıq. Düşünürəm ki, yəni birbaşa təzikdir Azərbaycan Xalq Şəbəsi Partiyasına illərdir davam edən bu rejimin təzik kampaniyasının tərkib hissəsidir, belə deyək. Gözəl xanım, bəs bu cinayət işi kimin şikayət əsasında açılıb? Yəni şikayət edən kimdir? Bu barədə Sevinç xanım, heç nə bizə deyilmir. Sadəcə cinayət işinin nömrəsi var. Filan cinayət işinə görə şahid qismində dəvət olunursunuz. Orada da suallar verilir, müəyyən məsələlər aydınlaşdırılır. Yəni, deyilmir nəyə, kimin şikayəti əsasında, hansı əsaslarla yaradılıb, biz bilmirik nəyə görə açılıb. Bu sualı mən sizə nəyə görə verdim? Ona görə ki, əgər saxta, yəni sizin saxta sənədlərin aşkar olmasında marağınız aydındır, ona görə ki, burada partiyanın adı gedir, burada onun rəhbərinin, liderlərinin adı gedir və ona görə də siz həqiqətən də maraqlısınız ki, bu məsələlər üzə çıxsın. Amma
Əgər saxta sənədlərdən istifadə olunubsa, yəni onlar xarici ölkələrdə istifadə olunubdur və bunu xarici ölkələrin araşdırmalı olduğu onların yurisprudensiyasına aid olan bir məsələdir. Nəyə görə Azərbaycanda hüquq mühafizə orqanları bunu araşdırır? Yəni bu suala siz bir aydınlıq gətirə bildinizmi özünüz üçün? Təbii ki, Sevinç xanım, mənim özüm üçün də maraqlı idi ki, bu sənədlər onların əlində hardadır. Yəni, mən bir neçə sənədləri gördüm, açıq etiraf edirəm ki, bizim yaydığımız sənədlər var. O ki, hansı ki, biz bunun araşdırılmasına maraqlıyıq. O sənədlərdir. Ondan əlavə də həmin o saxta imzalarla eyni məzmunda tərtib olunan sənədlər, onların əlində o sənədlərin surətləri var. Görünür, bunlara kimsə bunu ötürübdür. Bəlkə də o həmin o sənədi alıb sonra oradan oturum ala bilməyən, sənədin saxta olması ortaya çıxan şikayət eləyib ona görə mi? Və ya sadəcə olaraq bunları hansı vasitənin bunların əlinə keçib, sadəcə Azərbaycan Xalq Cəbhəsi Partiyasına növbəti hər hansı bir narahatçılıq yaratmaq üçün bunu düşünüblər. Yəni bunu hər cür bunu bilirsiniz ifadə eləmək olar. Çünki dəqiq bilmirik. Biz bilmirik məsələn. O barədə bizə bir şey demirlər. Nəyə görə məsələn çağırılmışıq, şikayəti kim eləyib, bizim bura bir aidiyyatımız var mı? Yəni bunlar bizə izah olunmur təbii ki. Gözəl xanım, çox sağ olun, təşəkkür edirik sizə. Siz də sağ olun Sevinç xanım, minnətdaram. Yaxşı bax. Sədrin müavini Gözəl Bayramla. Doğrudan da Azərbaycanda hazırlanmış saxta sənədlə xaricdə oturum almaq mümkündürmü? Və siyasi sığınacaq alanların nə qədər bir hissəsini məhz siyasi baxışlarına görə oturum üçün müraciət edənlər təşkil edir? Bu və digər sualları isə biz Almaniyada yaşayan həmvətənimiz, Azərbaycan Miqrasiya Mərkəzinin rəhbəri və hüquq müdafiəçisi Əlövsət Əliyevlə müzakirə edirik. Bunun hesab edirəm ki, Avropaya, o cümlə ədən Almaniyaya və yaxud da Avropanın başqa ölkələrinə mühacirət edən şəxslərlə bağlı olmasını iddia etmək gülüncdür. Çünki cinayətlərin cinayət üzrə araşdırılır. Əgər Avropada kimsə saxta sənədlə qaçqın statusu almaq üçün müraciət edirsə və o saxta sənədlər Almaniyada, Avropada təqdim olunursa, təbii ki, bu sənədlər Avropada bu tipli cinayətdə, bu əməllərdə cinayətin olub-olmaması faktı Avropada araşdırılmalıdır. Başqa bir məlumat gəlir ki, güya bu sənədlər Azərbaycan Respublikasından gəlir. Təbii ki, Azərbaycan Respublikasında sənədlərin kütləvi surətdə saxtalaşdırılması ənənəsi mövcuddur. Lakin bu siyasi partiyalar səviyyəsində deyil. Bundan turist firmaları məşğul olur. Bundan xaricə getmək üçün viza düzəldən işbazlar məşğul olur. Deyək ki, bank hesabları açırlar, bankda o xaricə gedən hər bir şəxsin hesabında 4000-dən daha çox, 4000 euro və yaxud da dollardan daha çox məbləğdə pulun olması barədə, pulun olmasını göstərən arayışlar verirlər. Hətta bunu istəsələr, sübut edirlər. Ayı 800-900, bəzən 1000 manatdan yüksək olan əmək haqqı, əmək qalan iş yerlərin göstərirlər və bu, yəni sənədlər Azərbaycan Respublikasında saxtalaşdırılır, lakin sənədlərin saxtalaşdırılması ilə siyasi partiyaların məşğul olması bu gülüncdür. Çünki Azərbaycan Respublikasından biz ümumiləşdirmə aparırıq, təxminən 800 nəfərdən müsahibə almışıq son 3-4 ayda Avropaya gələnlərdən. Və həmin 800 nəfər yaxın adamdan yalnız təxminən 50-60 nəfəri hansısa siyasi partiyanın üzvü olmasını göstərir. Yəni ölkəni kütləvi sürətdə tərk edənlər siyasi partiya üzvləri, siyasi partiya mənsubları deyil böyük əksəriyyəti. Ona görə bu cür əgər Azərbaycan hökuməti hesab edir ki, Azərbaycan Respublikasının vətəndaşları kütləvi sürətdə ölkəni tərk edir və bu tərk etmə cinayətdir, Başqa yolla bunun qarşısında almalıdır. Siyasi partiya rəhbərlərinin istintaqa cəlb edilməsi, ifadələrin alınması, onları siyasi lider kimi gözdən salınmasına hesablanmış hərəkətlər insanların xaricə emiqrasiyasının qarşısını ala bilməz. Əslində, bu həmin partiyaların üzvlərinin xaricdə status almasını sürətləndirən haldır. Xaricdə həmin partiya üzvlərinə qaçqın status almaq üçün rəvac verən haldır və həmin partiya üzvlərinin, partiya rəhbərlərinin Azərbaycanda təqib olunmasını göstərən haldır. Ona görə də Azərbaycan hökuməti bu hərəkəti ilə xaricdə qaçqın statusu almaq üçün müraciət edən şəxslərin sayının artmasına xidmət edir.
özlüyündə kiminsə hansısa partiyanın üzvü olması onun qaçqın statusu alması üçün əsas deyil. 51-ci il konvensiyasına görə qaçqın statusu almaq üçün 5 qrupdan birinin üzvü olmalısınız. 5 qrupdan biridir yalnız siyasi partiyaya mənsub olmaq. Və öz-özlüyündə siyasi partiyaya mənsub olmaq da qaçqın statusu almaq üçün əsas deyil. Siyasi partiya üzvü... Mən, Əlifsan Hanım, mən istəyərdim ki, biraz bu məsələni biraz xırdalayaq. Çünki siz BMT-nin qaçqınlar üzrə konvensiyasının bu dəqiqə adını çəkdiniz. Və dediniz ki, orada qaçqın almaq üçün 5 kateqoriya var və bu kateqoriyadan yalnız biri siyasi mühacirətə aiddir. Siyasi sığınacaq almaq üçün müraciət edənlərə aiddir. Digərləri hansılardır? Ona görə ki, bizə Azərbaycanda, mən belə başa düşürəm ki, son siyasi məhbuslar siyasində ən böyük çoxluğu əksəriyyəti məhz dini inancına görə həbs olunanlar təşkil edir və bu baxımdan mənə maraqlıdır ki, bu 4 başqa kateqoriya hansılar, zəhmət olmasa onların da adını çəkərdiniz. 51-ci il konvensiyasına görə qaçqın statusu almaq üçün müraciət etmiş şəxs hansısa irqi mənsubiyyətə görə fərqli olmalıdır. Bəli. Dini mənsubiyyətinə görə başqa qrupa aid olmalıdır və təqib olunan qrupa aid olmalıdır. Milli mənsubiyyətinə görə hansısa qrupa aid olmalıdır. Yəni, milli azlıqlar, bəli. Milli azlıqların nümayəndəsi olmalıdır və sosial qrupa aid olmalıdır və siyasi qrupa aid olmalıdır. Yəni, bu 5 növ diskriminasiyonu nədir ki? Sosial qrupda dedikdə jurnalistlər ola bilər, blogerlər ola bilər, onların hər hansı qrup digər cinsi azlıqların nümayəndələri ola bilər də, bu kimi qruplara QT təmsilçiləri ola bilər, bu kimi qruplar nəzərdə tutulur. Amma siyasi Azərbaycanı tərk edən siyasi mənsubiyyətinə görə təqib olunub Azərbaycanı tərk edənlərin sayı kifayət qədər azdır və Azərbaycandan gedənlərin təxminən 10%-ini əhatə etmir. Bizim hesablamalarımıza görə və bununla bağlı xüsusi təhqiqat iş aparmaq, iş açmaq, təhqiqat aparmaq, cinayət işini istintaq etmək gülüncdür. Əvvəla öz-özlüyündə kimin hansı partiyanın, deyək ki, mən Azərbaycan Xalq Cəbhəsinin üzvüyəmsə və yaxud da mən Vətəndaş Əmrəyliyi Partiyasının üzvüyəm və mən Almaniyada qaçqın statusu almaq istəyirəmsə, Vətəndaş Əmrəyliyi Partiyasının borcu mənə dəstək verməkdir, çünki mən o partiyanın üzvüyəm. Yəni, o partiya mənə dəstək verə bilər ki, mən həmin partiyanın üzvüyəm və yaxud da fəal üzvüyəm, fəal üzvü deyiləm. Amma mənim partiya mənim təqib olunmağım haqqında sənəd verə bilməz. Əgər mənim təqib olunmağım haqqında partiya sənəd verirsə və bu istintaq orqanının əlində varsa, bu halda istintaq orqanı o sənədi verən orqanı dəvət edə bilər və yaxud da mən Vətəndaş Əmrəyli Partiyasının üzvü olmadığım halda mənə sənəd verirlərsə, bu halda partiyanın rəhbərliyini dəvət edərlər. Deyərlər ki, siz kimətsə saxta sənəd vermişsiniz. Avropada istehsal olunan belə dırnaq arası sənədlərə görə Bakıda və yaxud da başqa yerlərdə istintaq işinin aparılması, cinayət işinin açılması təbii gülüncdür. Mən hesab eləmirəm, həmin cinayət işi bu işlərlə bağlı açılıb. Məncə o Faiq Əmirovla və yaxud da qeyriləri ilə bağlı, Azadlıq qəzeti və qeyriləri ilə bağlı aparılan cinayət işinin istintaqı ilə bağlıdır və siyasi partiya rəhbərlərinin də həmin cinayət işinin ayrı-ayrı episodları üzrə dəvət edib ifadələrini alırlar. Əlifsə mənim, lab tutaq ki, belə bir saxta mı, yaxud həqiqi mi sənət verildi ki, bu şəxs Azərbaycanda müxalifətdə olan bir siyasi partiyanın nümayəndəsidir və hətta tutaq ki, orada qeyd olundu ki, o məhz siyasi baxışlarına görə Azərbaycanda represiyaya məruz qalıbdır. Həmin şəxs gəlir Avropa yaxud Amerikaya. Mənə maraqlıdır ki, bundan sonra prosedur, yoxlama prosedur nədən ibarətdir? O şəxs oturacaq üçün müraciət edəndə onun verdiyi sənədin həqiqiliyi, onun fəaliyyəti, onun baxışları, dünya görüşü, sənədlər yoxlanmadan keçirmi? Təbii ki, qaçqın status üçün müraciət edən hər bir şəxs kifayət qədər kamil mütəxəssis tərəfindən dindirilir, dinlənilir və dinləməni həyata keçirən şəxs Azərbaycan haqqında kifayət qədər dəqiq məlumatı olur. Yəni, dinləmə aparan şəxslər bir neçə, bir həftə, 10 gün, 15 gün əvvəl, bir ay sonra və yaxud da 15 gün sonra dindirəcəyi şəxs haqqında, onun ölkəsi haqqında, onun üzv olduğu partiya haqqında, onun gəlişi haqqında, şəxsiyyət təsdiq edən sənədləri haqqında detallı informasiya əldə edirlər.
Ona göre de bazen dindirmeye davet olmuş şahsları hiç dikkatle kulak da asmırlar, dinlemirler de. Ama Azerbaycan'daki vaziyeti bildiklerine göre Azerbaycan vatandaşlarına kifayet kadar dözümlü yanaşmaya çalışır dinlemeni hayata geçiren şahslar. Ve dinlemeni hayata geçiren şahslar senedleri, təqdim olunan subutların hamısını alırlar. Lakin təqdim olunan subutlar yoxlanılması için Azerbaycan hükümetine təqdim olunabilmez. 51. konvensiyasına göre konvensiyasına koşulan her bir dövlət öhdəlik götürüb ki mənə qaçqın statusu için müraciət etmiş şəxs haqqında təqdim olmuş sənədlərin məxfiliyinə zəmanət verirəm və həmin sənədlərin yoxlanılması dövlət orqanlarına həvalə etməyəcək. Yəni bu konvensiyanın şərtləridir və Azərbaycandan xaricə bu Azərbaycanın digər dövlətlərin öhdəliyidir, tamamilə doğrudur. Üz ölkələrin, konvensiyaya imza atmış ölkələrin özü üzərinə götürdüyü öhdəlikdir və Azərbaycandan pənah gətirən qaçqınlar məhz bu konvensiya üzvü olan ölkələrin əksəriyyəti oraya üst tuturlar. Yəni bu halda Azərbaycan hüquq mühafizə orqanları ilə həmin ölkələrin qaçqınlıq üçün müraciət etmiş şəxslərin hər hansı məlumatlarını paylaşması qeyri-mümkündür, belədirmi? Tamamilə yani doğru. Baxımından... Təbii ki, həmin dövlətlər təqdim olunan sənədləri, subutları hansısa vasitələrlə yoxlamağa çalışırlar, yoxlayırlar. Amma bu dövlət orqanlarının vasitəsi ilə deyil və mümkün deyil. Əgər üçün müraciət etmiş şəxs subut etsə ki, onun təqdim etdiyi sənədlər gəldiyi ölkəyə təqdim edilib, gəldiyi ölkənin hüquq mühafizə orqanlarına təqdim edib, çox rahatca həmin dövləti məhkəməyə verə bilər, hüquq və azadlıqların pozulmasını deyə bilər. Onun üçün həmin ölkədə təhlükənin yaradılmasını ispat edə bilər və Avropa Məhkəməsində həmin ölkəni məmuriyyətlə böyük məbləğdə cərməliyə bilər. Yəni bu baxımdan da Azərbaycanın hüquq mühafizə orqanlarının belə bir cinayət işi açmasının məntiqi yenə də sual altına alınmış olur ki, əgər məqsəd həqiqətən də bu prosesləri üzə çıxartmaqdırsa, onsuz da Azərbaycan hüquq mühafizə orqanlarına belə bir məlumat verilməyəcək və onların əldə etmiş olduğu hər hansı bir nəticələr də ciddiyə alınmayacaq. Azərbaycan Avropa ölkələrinin heç biri bu işlərin istintaq olunmasında Azərbaycan hökumətinə hansısa sübut təqdim etməyəcək. Azərbaycan hökumətinin də mən hesab eləmirəm məqsədi Avropadan sübut almaqdır. Azərbaycan hökumətinin məqsədi Azərbaycanda müəyyən bu sahədə fəaliyyət göstərən işbazların qarşısını almaqdan ibarətdirsə, bu halda Azərbaycanda fəaliyyət göstərən turist firmaları, saxta viza düzəldənlər, saxta sənədləri verənlər istintaqa cəlb olunmalıdır. Siyasi partiya rəhbərləri bu kimi işlərə cəlb olunmalı deyil, çünki siyasi partiyalar öz üzvlərini müdafiə etmək bilavəsində onun borcudur. Və öz üzvünə dəstək məktubu vermək onun vəzifəsidir, borcudur. Buna görə heç bir partiya rəhbərini ittiham etmək olmaz. Hətta istintaq orqanında bu cür sübutlar olsa da belə. Əlövsət müəllim, çox sağ olun. Təşəkkür. Azərbaycan Miqrasiya Mərkəzinin rəhbəri Əlövsət Əliyev. Bugün biz Respublika Baş Prokurorluğunun saxta sənədlərlə bağlı istintaqının motivlərini təhlil etməyə çalışdıq. Hazırda Azərbaycanda məmur özbaşınalığını və korrupsiyanı görməyib, saxta sənədlərlə bağlı aylarla istintaq işi aparmaq, kiçik bir otaqda fili görməmək kimidir. Artıq Azərbaycanda məmur korrupsiyası elə böyük nəhəng miqyaslar alıb ki, onun əks sədasını xarici ölkələrdən, Avropanın məhkəmələrindən, ABŞ-ın Federal Təhqiqat Bürosunun araşdırmasından öyrənirik. Azərbaycan özündə isə bu oliqax məmurlara qarşı cinayət işi açılmır, istintaq aparılmır. Halbuki bu Azərbaycanın hüquq mühafizə orqanlarının görməli olduğu birbaşa vəzifədir. Ən əsası budur. Sağ olun.